Yası qəzetinin dəstəyi ilə Alim Sport jurnalının keçirdiyi sorğunun nəticələrinə əsasən idman sahəsində 2016-cı ilin ən yaxşılarının adları açıqlanıb. Xəzər TV-də yayımlanan futbol saatı verilişi ilin idman verilişi seçilib. Baş redaktor Ramin Allahverdiyevin açıqladığı yekuna əsasən bununla yanaşı Adil Əliyev ilin idman adamı, Şahin Diniyev ilin məşqçisi, Qara Qarayev ilin futbolçusu, Qəbələ ilin idman klubu, Mayıs Musayev ilin mətbuat katibi, Alek Krapivin ilin idman xadimi, Hacı Əliyev ilin idmançısı, Asif Şirəliyev ilin hakimi, Olimpiya Dünyası qəzeti ilin idman və Olimpiya hərəkatının təbliğatçısı, İdman Azərbaycan isə ilin idman kanalı kimi fərqlənib.